Ö və ü səslərini ifadə edən damğa isə bu formada göstərilmişdir. Və bu damğa da eyni məntiqin davamı kimi əslində ö və ü səslərini çıxararkən ağzın daha çox uzanmasını ifadə edir bu damğa. Biz a və e səslərini ifadə edən damğanın bu şəkildə olduğunu görürük. Biz ı və i səslərini çıxaran damğanın isə bu formada göstərildiyini görürük. Bu əslində bu səsləri çıxararkən dişlərin bir-birinə sıxılmasını ifadə edir. Və biz həmçinin e və a səslərini çıxaran damğanın bu formada olduğunu görürük. Və biz dolayısıyla əslində saitlərin, yəni ünlüləri ifadə edən səslərdə ağzın yandan çəkilməsi üzərinə ünlü səsləri, sait səslərin nəzərdə tutulduğu məntiqini görürük. Gördüyümüz kimi burada hər hansısa əşyanın ilk səsi ilə bağlı deyil bunlar. Lakin bundan qəribəsi, biz əgər A və E səsini ifadə edən damğıya baxsaq, bu damğanın daha sonra Finiki əlifbasında stilizə olunaraq bu formaya çevrildiyini görürük və A səsini verir. Və biz bildiyimiz kimi Finiki əlifbasında sait səs yoxdur və Finiki əlifbasında olan A səsi boğaz qırtlaq səsi olduğunu düşünür dilçilər. Lakin əsas məsələ bu deyil. Bu səs onlarda vardı, yoxdu, bu hərflə ifadə olunurdu, olunmurdu. Əsas məsələ budur ki, biz Türk Runik əlifbasında A səsini ifadə edən bu damğanın Finiki əlifbasında bir xəttinin yerini dəyişərək bu formaya çevrildiyini görürük. Və bəzi Türk Runik əlifbasında ə səsini ifadə edən bu damğanın da olduğunu görürük. Və bütün bunlar gördüyümüz kimi ağzın forması ilə ünlü sait səsləri nəzərdə tutmuşdur.